İrəvanda atışma baş verib. Erməni mediasına istinadla xəbər verir ki, bu gecə saat 4 radələrində baş verən atışma nəticəsində 4 nəfər həlak olub. Məlumata görə, İrəvanın Kanakera küçəsində polis əməkdaşları və müstəntiqlər 2 kişi meydə aşkarlayıb. Sonradan məlum olub ki, həmin ərazidən 2 yaralı da xəstəxanaya aparılarkən yolda ölüb. Hadisə yerindən bir neçə silah, güllə və bıçaq tapılıb. Xəbərə görə, ölənlər arasında Ermənistanda cinayətkar aləmdə tanınan Kanakersi Tuy ləqəbli Artur Kazaryan da var. O, Ermənistanın keçmiş prezidenti Seyir Sarkisyanın başçılıq etdiyi Respublikaçılar Partiyasının deputatı olub. Kazaryan Azərbaycanın Qarabağ bölgəsinin Ermənistanın işğalından qalması uğrunda silahlı dəstələrdən birində vuruşub. Ermənistanın baş naziri Nikol Paşinyanın göstərişinə əsasən separatçıların tör töküntülərinin başçısı onu döyüş silahı ilə mükafatlandırıb.